Gəncənin Depo qəsəbəsi 10-cu küçə adlanan ərazisində yerləşən bir otaqlı yaşayış evində yanğın hadisəsi baş verib. 27 kvadrat metr olan evin tavanının yanar konstruksiyaları və otağın içərisindəki bəzi məişət əşyaları yanıb. Evdə yaşayış olmadığından xoşbəxtlikdə xəsarət alan olmayıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğından söndürən cəlb olunub, alov söndürülüb. Yanğının baş vermə səbəbləri araşdırılır.